Azərbaycan Milli Elmlər Akademiyası Mərkəzi Elmi Kitabxanasında Azərbaycan Milli Elmlər Akademiyası Əlyazmalar İnstitutunun baş rəssamı, miniatür sənətinin peşəkar davamçısı, əməkdar rəssam Fəxrəddin Əlinin əsərlərindən ibarət sərgi təşkil olunub. Fəxrəddin Əli 10 may 1938-ci ildə Zəngəzur mahalının Mehri rayonunun Nüvədi kəndində sənətkar ailəsində dünyaya gəlib. Onun yağlı boya ilə çəkdiyi rəsm əsərləri Azərbaycanda və xarici ölkələrdə müxtəlif sərgilərdə nümayiş etdirilib. Sərgidə rəssamın Nəsrəddin Tusi, Füzuli, Aşıq Veysəl, Yunus Əmrə, Mirzə Fətəli Axundov, Molla Pənah Vaqif, Əliyağa Vahid və digər sənətkarların əsərlərinə Məhəmməd Hüseyn Şəhriyarın Heydər Babaya Salam, Dədə Qorqud, Nizami Gəncəvinin Xəmsə, Sahib Təbrizinin Mehir və Müştəri, Azərbaycan muğamı mövzularında çəkdiyi miniatürlər nümayiş olunur. Sərgidə həmçinin müəllifin şəhidlər xalçası, işlədiyi şəxsi portretlər, Türkiyə mövzusunda əsərləri və bir neçə kitabı da yer alıb. Mən Əlyazmalar İnstitutunun əməkdaşıyam, Akademiya Əlyazmalar İnstitutunun əməkdaşıyam, baş rəssamıyam Akademiyanın. Ona görə burada sərgiləndim ki, bizim kitabxanamızın demək dəyəri ölçülsün, biçilsin və bir də mənim azca da olmuş olsa kitabxanaya öz çıxan Nizami Gəncəvinin 3 əsərin, Sirlər Xəzinəsi, Xosrov Şirin və Leyli əsərinin çapdan çıxan hissələrini təqdim elədim. Bir də muğamatımız, Azərbaycan muğamımızın haqqında böyük bir kitabdır. Bu kitabları mən Akademiyanın kitabxanasına təmənnasız öpərəkdən sizə hədiyyə verirəm. Sərgi yılın ikisinə dək davam edəcək.